allez-vous? J'espère que vous allez bien et vous êtes prêts pour un nouveau leçon. Alors, on commence. Leçon 19. Ders 19. Dialogue. Dialogue 19. Tu es en pleine forme. Qu'est-ce que tu as fait? J'ai perdu 5 kilos en un mois. Les vacances commencent bientôt, alors j'ai décidé de maigrir. 5 kilos en un mois? C'est impressionnant. Tu es au régime? J'ai juste changé mes habitudes alimentaires. J'ai aussi commencé à faire du sport. Alors, raconte-moi ça en détail. Tu manges de la viande? Oui, j'en mange, mais je mange surtout des légumes et des fruits. Je bois beaucoup d'eau aussi. Qu'est-ce que tu as mangé pour le déjeuner? J'ai pris du poisson et des légumes d'été pour le déjeuner et j'ai mangé aussi de la salade. Franchement, ça me motive. Je veux perdre 3 kilos. Je dois surtout me mettre au sport. Tu fais de la natation? Si tu veux, on peut aller ensemble à la piscine. Oui, avec plaisir. Gelin yeni söz ve ifadelere baxaq. Tu es en pleine forme. Sən yaxşı görsənirsən. Əslində et en forme formada olmaqdır, qaydada olmaqdır. Azərbaycan dilində isə bu cümləni çox yaxşı görsənirsən kimi tərcümə etmək olar. Qu'est-ce que tu as fait? Sən nə etdin? Qu'est-ce que nə deməkdir və tamamlığa verildikdə bu şəkildə sualı qoyuruq. Qu'est-ce que tu as fait? Sən nə etmisən? J'ai perdu 5 kilos en un mois. Mən bir ay içində, bir ayda en un mois 5 kilo arıqlamışam. Arıqlamışam, maigrir feili var. Bir də konkret nə qədər arıqlamışam deyəndə, məsələn, perdre, itirmək feilini istifadə etmək mümkündür. J'ai perdu 1 kilo, j'ai perdu 2 kilo, 5 kilo və s. Les vacances commencent bientôt. Tezliklə tətil başlayır. Diqqət edirsə, les vacances, tətil sözü fransız dilində cəmdə işlənir. Alors, j'ai décidé de maigrir. Ona görə də, alors, j'ai décidé, qərar verdim, de maigrir, arıqlamağa. 5 kilo en un mois. Bir ay içində 5 kilo, c'est impressionnant. Impressionnant sifəti impressionné feilindən yaranır. Yəni, impressionné təsir etmək, təəssürat yaratmaq deməkdir. Impressionnant təsir edici, yaxud da təəccüblü kimi də tərcümə etmək olar. Əla kimi də tərcümə etmək olar. Tu es au régime. Être au régime, diyetədə, pəhrizdə olmaq deməkdir. Sən pəhrizdəsən. J'ai juste changé mes habitudes alimentaires. Une habitude vərdiş deməkdir. Une habitude alimentaire yemək vərdişi. Mən sadəcə yemək vərdişlərini dəyişdim. J'ai aussi commencé à faire du sport. Mən həm də idman etməyə başladım. Alors, raconte-moi ça en détail. En détail, təfərrüatıyla, detallarıyla. Raconte-moi ça. Mənə təfərrüatıyla danış. Tu manges de la viande? Sən ət yeyirsən? Oui, j'en mange. Bəli, yeyirəm. Yəni, burada ondan yeyirəm, ətdən yeyirəm mənasındadır. Mais je mange surtout des légumes et des fruits. Amma mən xüsusən tərəvəz və meyvə yeyirəm. Je bois beaucoup d'eau aussi. Mən həm də çox su içirəm. Qu'est-ce que tu as mangé pour le déjeuner? Sən günorta yeməyi üçün nə yedin? J'ai pris du poisson et des légumes d'été pour le déjeuner. Mən balıq və yay tərəvəzlərindən yedim günorta yeməyi üçün. J'ai mangé aussi de la salade. Mən həm də salat yedim və yaxud da kahı kimi də tərcümə etmək olar. Kahı yedim.
Franchement, ça me motive. Düzünü desəm, bu məni həvəsləndirir. Je veux perdre 3 kilos. Mən 3 kilo aralamaq istəyirəm. Je dois surtout me mettre au sport. Mən xüsusən idmana başlamalıyam. Se mettre à quelque chose, nəyisə başlamaq, nəsə etməyə başlamaq. Tu fais de la natation, sən üzgüçülüklə məşğul olursan, yəni üzürsən. Si tu veux, on peut aller ensemble à la piscine. İstəyirsənsə, birlikdə hovuza gedə bilərik. Oui, avec plaisir, bəli, məmnuniyyətlə. Vocabulaire-a baxaq. Tu es en pleine forme. Qu'est-ce que tu as fait? Dedik ki, qu'est-ce que nə deməkdir və tamamlığa verilən nə rolundadır. Yəni, qu'est-ce que nə məhz tamamlığa verilir. Sual, décider de qərar vermək. Yəni, nəsə etməyə qərar vermək. Məsələn, décider de m'écrire, arıqlamağa qərar vermək. C'est impressionnant. Une habitude alimentaire. Commencer à faire quelque chose. Commencer à faire dedi, nəsə etməyə başlamaq. Raconte-moi, mənə danış. Burada bir məqama diqqət edirik. Raconte-moi, bu cümlə əslində əmr formasındadır, imperativ formasındadır və birinci feili işlədirik. Raconte, danış. Və ondan sonra da əvəzliyi işlətdik və ikisi arasında tire işarəsi qoyduq. Bir məqamı yadımızda saxlayırıq ki, əgər əmr cümləsi ikinci şəxs təkdədirsə, yəni sən danış, sən et mənasında, orada birinci qrup feillərdə ös deyil, feil ö ilə bitəcək. Raconte-moi, ona gördüm mən burada s qeyd etməmişəm s hərfini. En détail, təfərrüatı ilə, tu manges de la viande, sən ət yeyirsən. Burada diqqət edirik, burada de la viande, əslində ətdən yeyirsən deməkdir. Fransız dilində məhz bu şəkildə deyəcəyik. Məsələn, ət yeyirsənmi, tərəvəz yeyirsənmi, bu şəkildə olacaq. Tu manges de la viande, tu manges des légumes və s. J'en mange, yeyirəm. Yəni ondan yeyirəm. Burada en ət sözünü burada əvəz edir. J'en mange. Le légume tərəvəz deməkdir. Les légumes d'été, yay tərəvəzləri. Les légumes de saison, mövsüm tərəvəzləri. Eyni şəkildə le fruit meyvədir. Les fruits d'été, yay meyvələri. Les fruits de saison, mövsüm meyvələri kimi deyə bilərik. Boire, içmək deməkdir. Le déjeuner, günorta yeməyi. J'ai pris du poisson. Mən balıq götürdüm və mən balıq yedim. Eyni şəkildə diqqət edirsinizsə, mən Azərbaycanın dilində necə tərcümə edirəm? Balıq yedim, amma fransız dilində əslində balıqdan yedim kimi olur əslində. La salade, kahı və yaxud salat deməkdir. Franchement, ça me motive, düzünü deyim, bu məni həvəsləndirir. Se mettre au sport, idmana başlamaq. Faire de la natation, üzgüçülüklə məşğul olmaq və yaxud üzmək. On peut aller ensemble à la piscine, hovuza birlikdə gedə bilərik. Gəlin, commencer feilinə biraz yaxından baxaq. Çünki commencer feili birinci qrup feilidir, amma onun təsvirlənməsində bir məqam var. Diqqətinizi o məqama yönəltmək istəyirdim. Je commence, tu commences, il, elle commence, nous commençons, vous commencez, il, elle commence. Diqqət edirik birinci şəxsin cəm formasına. Commençons. Burada normal C əvəzinə C işarəsi yazılıb. Niyə? Çünki C qalsaydı biz onu commençons kimi oxumaq məcburiyyətində qalardıq. Eyni oxunuş qaydasını saxlamaq üçün C işarəsi ilə yazılır və biz öyrənmişdik ki, belə işarə ilə yazıldıqda hərf sadəcə S kimi oxuna bilər. Bu qayda digər CER
ilə bitən feillərə də aiddir. Məsələn, remplacer, əvəz etmək, annoncer, elan etmək, renforcer, gücləndirmək kimi feillər də eyni şəkildə nous remplaçons CCD ilə olur. Annonçons, renforçons şəklində təsriflənir. Cümlələrə baxaq. Vous avez déjà commencé à chercher l'appartement? Siz artıq mənzil axtarmağa başlamısınız? Non, pas encore. Xeyr, hələ yox. Nous commençons la semaine prochaine. Biz gələn həftə başlayırıq. Nous annonçons la nouvelle ce soir. Biz xəbəri bu axşam elan edirik. Gəlin indi də başqa bir feilə baxaq. Boire, içmək, üçüncü qrup feilidir. Je bois, tu bois, il, elle boit, nous buvons, vous buvez, il, elle boivent. Bu, boire feilinin indiki zaman təsriflənmə formasıdır. Bəs keçmiş zamanda necə işlənir? Particip passiv forması bu formasındadır. Gəlin boire feili ilə işlənən cümlələrə baxaq. Je bois beaucoup d'eau. Mən çox su içirəm. Mon fils n'aime pas boire du jus d'orange. Mənim oğlum portağal suyu içməyi sevmir. Il ne boit pas de l'alcool. O alkol içmir. Ils ont trop bu hier soir. Onlar dünən axşam həddindən çox içdilər. İçdilər, yəni Azərbaycan dilində olduğu kimi alkoqoldan söhbət gedir. Qramer. Əziz dostlar, bu dərs qrammatikadan passé composé keçmiş zamanı mövzusuna davam edirik. Və yadınızdadırsa demişdik ki, passé kompozunu düzəltmək üçün bizə köməkçi feil lazımdır və bu köməkçi feil əsasən avoir feili olur. Və bəzi hallarda être feili işlənir köməkçi feil olaraq. Və bu dərs biz être feili ilə düzələn passé kompozəyə baxacağıq. Demək ki, avoir feili kimi être feili işlənir və təsrif olunur müvafiq şəxslər üzrə və ondan sonra da biz particip passiv formasını istifadə edirik, yəni feilin keçmiş zaman formasını. Bu siyahıda qeyd etdiyim feillər əsasən être feili ilə keçmiş zamanda işlənir. Arriver, gəlib çatmaq, partir, getmək, entrer, daxil olmaq, sortir, çıxmaq, monter, qalxmaq, descendre, düşmək, tomber, yıxılmaq, aller, getmək, venir, gəlmək, naître, doğulmaq, mourir, ölmək, passer, keçmək və yaxud harasa dəymək mənasında, retourner, dönmək, rester, qalmaq, rentrer, geri dönmək, yəni evə dönmək, devenir, olmaq, çevrilmək, revenir, geri dönmək. Və yadımızda saxlayırıq ki, məhz bu mənada bu feillər passé kompozədə être feili ilə təsriflənir. Particip passiv formaları necədir? Burada qeyd etmişəm. Arriver, partir, entrer, sortir, montrer, descendu, tomber, aller, venu, né, mort, passé, retourner, rester, rentrer, devenu, revenu. Cümləyə baxaq. Məsələn, le train est arrivé à 5 heures. Qatar saat 5-də çatdı. Il est resté à la maison. O evdə qaldı. Mathieu est sorti de la salle. Mathieu otaqdan və yaxud zaldan çıxdı. Ümumiyyətlə, bir məqamı yadınızda saxlayırıq. Əgər feil être feili ilə təsriflənirsə keçmiş zamanda, onda particip passé cinsə və kəmiyyətə görə dəyişə bilər. Bu nə deməkdir? Məsələn, o yıxıldı cümləsində əgər söhbət oğlandan gedirsə,
il est tombé olduğu kimi qalır. Amma məsələn qızdan gedirsə elle est tombé, onda biz participasiyanın sonuna ö şəkilçisi əlavə edirik. Demək ki, qadın cinsində participasiyanın sonuna ö əlavə edəcəyik. Il est descendu, o aşağı düşdü. Elle est descendu, o aşağı düşdü. Diqqət edirsə, yenə ö şəkilçisi əlavə etdim. Il est allé, elle est allée. Je suis rentré, je suis rentré. Demək ki, danışan qızdırsa, onda participasiyaya ö şəkilçisi əlavə etmək lazımdır. Eyni məntiqlə mübtəda cəmdədirsə, onda participasiyaya s şəkilçisi əlavə edirəm. Ils sont partis, elles sont partis. Ils sont nés, elles sont nées. Nous sommes retournés. Burada diqqət eləyirik. Biz şəxsini ifadə edənlər sadəcə qadındılarsa, onda bu variantı işlədirik. Nous sommes retournés. ES axırda. Qarışıq qrupdursa və yaxud sadəcə kişilərdirsə, onda bu birinci variantı işlədirik. Yəni, konkret cümlələrə baxaq. Julien est né en 1995. Sa sœur est née en 1918. Julia 1995-ci ildə anadan olub, bacısı isə 1998-ci ildə. Nous sommes arrivés à la gare vers 15 heures. Biz saat 15-də vağzala çatdıq. Vous êtes déjà revenu? Siz artıq qayıtmısınız? C'est à vous, indi də növbə sizindir. Burada Azərbaycan dilində cümlələr qeyd etmişəm və bu cümlələri siz fransız dilinə tərcümə edə bilərsiniz. Passé, composé zamanını işlətməklə. Samir saat 11-də gəldi, rəfiqələrim dünən bizdə qaldılar. Oğlum aprel ayında doğulub, qızımsa oktyabrda. Babam 10 il əvvəl vəfat edib, biz keçən həftə Parisə getdik. Diqqət edirsinizsə, burada aprel ayında siz məsələn 10 avril olaraq istifadə edə bilərsiniz. Oktyabrda və yaxud oktyabr ayında da en oktober olaraq istifadə etmək olar. Əziz dostlar, bu dərsdə sizə demək istədiklərim bu qədər. Ümid edirəm, dərs sizin üçün faydalı oldu. Elədirsə, videonu bəyənməyi unutmayın. Əgər hələ abunə deyilsinizsə, Fransızlar Demişkən kanalına sizi abunə olmağa dəvət edirəm. Sizinlə yenidən görüşmək ümidilə. Hələlik deyirəm. À bientôt.